biləcək. Bu il səyahət planları dekabr ayından tez olmayacaq sizin şəxsi kabinetlərinizdə. Amma kimi maraqlandırırsa, hamı birdən yox, birdən. Hamı birdən yox, əks əlaqəyə müraciət edə bilər. Mən orada yazıb sizin planlarınızı yaza biləcəm. Biz siz nə üçün deyirəm, hamı birdən yox. Məsəl üçün, biz burada ucu nəyisə danışırıq, telefon dayanmır, geçir. Sonra da deyirəm, bilmirəm, məşğul idiniz, yoxsa necə, amma sizi kişə bilmədi. Nəzərə alsaq ki, neçə min dənə məsləhətçimiz var, maşallah, Allah saxlasın, çoxalsın, elə artsın. Sadəcə olaraq daima kimsə nəyisə sual verir, ona görə dərhal cavab verə bilmirəm. Amma əks əlaqə yazsın, planı nə qədər nədirsə, növbəti kataloqu yazarıq, deyərik ki, problem yoxdur. Aha, qeyd eləmək istəyirəm ki, artıq kvalifikasiya başlayıb. 15-ci kataloqda növbəti ilin 11-ci kataloquna kimi davam edəcək. Kimlər iştirak edə bilər? Hər bir məsləhətçi, yetər ki, siz bu ərəfədə qızıl direktor olasınız və daha yuxarı statuslarda avtomatik olaraq kvalifikasiyanı yerinə yetirmiş sayırsınız. Təbii ki, bütün bu dövr ərzində 100 şəxsi bal etməklə və qeyd eləmək istəyirəm ki, digər məsləhətçilərimiz kim ki, qızıl deyil, daha yüksək statuslardadır və yoxlamaq istəyirlər ki, misal üçün, artımı necə saymaq və s. müqayisə üçün dövr keçən ilin 17-ci kataloqdır. Bu ilin 12-ci kataloqdır. Bu qrupların sayı toplam yığırlar. Onun üstünə 8 gəlirlər, plus 8. Bax, bu onların planı olur. Yenə də kim onu saymaq istəmirsə, əks əlaqəyə yazsın, mən o planını yazıb deyəcəm ki, planı nə qədərdir həmin insanın? Çünki məndə ucu vardı o siyahı, çünki hamı onu gözləyirdi. Və ən əsası da mütləq siz 100 şəxsi bal eləməlisiniz. Qızıl statusunu tətbiq etmək, bəli, mütləqdir. Həmin bu ərəfədə yeni qızıl direktorlar, yəni çeki bax bu ərəfədə aldığı da 2400 manatdır, onlar hamısı istifadə və hamısı iştirak edəcəklər. Bir şey də var ki, 13-cü və 14-cü kataloqda qızıl direktor statusunu bağlamış direktorlar, onlar da bu proqramda iştirak edirlər. Əsas odur ki, onlar da dayanmadan 100 şəxsi balla getsinlər. O, üzr istəyirəm, 3600, 2400 gümüş idi ki, Ruxa xanım necə saydı pulları, maladiyyət. Bəli, Allah bütün arzularımızı yerinə yetirsin, inşallah. Ona görə də olacaq, şəxsi kabinetdə olacaq, şəxsi kabinetdə dekabrdan tez olmayacaq, ona görə deyirəm. Bir şey də vurgulamaq istəyirəm ki, bu şəkillərdə, görüntülərdə, Bahar xanım, amma biz sizə bir söz deyək, biz bizim fabrik şirkətinin rəhbərliyi ilə, yəni baş direktoru ilə, Konstantin Barmaşovla, bir neçə liderlərimizlə, fəal liderlərimizlə birlikdə görüşdə idik Türkiyədə olarkən. O belə bir söz istifadə elədi, düzdür, dəqiq demədi, amma dedi, dedi ki, 2023-cü il üçün nəzərdə tutulurlar, tutulurlar direktor və daha yuxarı statusda olmaq üçün. Yəni, ən azından düşünürlər və mən də çox ümid edirəm ki, inşallah onlar hamada qatılar gedər. Bəli, və bir şey də deyim ki, ailə kontraktında biz dəxə səyahətə çıxanda bilirsiniz də nə olur? Başqa vaxtda kim ara getdi, nədini içib? Amma ailə səyahətə çıxanda mən yoldaşım getməlidir, mütləq mənim yoldaşım yanımda olmalıdır. Xüsusi vurgulayım ki, əgər siz iki nəfərli getmək istəyirsinizsə, həyat yoldaşlarınızla ailə kontraktı olmalıdır və bu ailə kontraktı 2022-ci ilin 16 yanvarından gec olmamaq şərti ilə bağlanmalıdır. Bax, bu önə zaks kağızınız var. Amma əgər birlikdə ailə kontraktı yaratmaq istəyirsinizsə, siz mütləq 2022-ci ilin 16 yanvara kimin qeydiyyatdan keçib ailə kontraktı eləməlisiniz. Şərtləri yerinə getirsəz, misal üçün, əgər bu ərəfədə kvalifikasiya dövründə 2 yeni rütbə eləsəz, ailə kontraktında olan 2 insan gedəcək. Yox, əgər bir rütbə eləcək, indi bir tər də yoldaşımız barışmalıdır, yaxud da müəyyən miqdarda, bilirsiniz ki, o həmin bu, Gönül xanımın smaliqinə baxıram. Həmin bu ərəfədə, yəni pulunu ödəyib, deyəcək bizə o pulu nə qədər olacaq, ona yaxın putyovkanın gedə bilər. Ən azından ailə kontraktındadırsa gedə bilər. Əsas da odur ki, şəxsi 100 balınızı eləyin və salam. Kubaya gedənlərin sayı çox olacaq, mən düşünürəm. Çünki həqiqətən də elə bir ölkədir ki, Aygün Dəliyeva deyir, mən yoldaşımı aparmalıyam inşallah.